Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə süfrəğənizdə görünüşü ilə və ləzzəti ilə yerini alacaq bir şirniyat resepti bölüşəcəyəm. Məncə bir şirniyat yeyilən zaman həm gözə, həm də damaqdadına xoş gəlməli. İndi isə keçək xəmirin hazırlanmasına. Qabın içərisinə un, yumurta, yağ, su, vanil, azca duz, qabartma tozu əlavə edib qarışdırırıq. Və sonra xəmiri 2 hissəyə ayırırıq. Ayırdığımız xəmirin birinə kakao əlavə edib yoğururuq və digərini isə un əlavə edib yenidən yoğururuq. Kloko büküb 10 dəqiqəlik dinləndiririk. Resepti ölçüləri ilə dəqiqliklə birlikdə videonun altından qeyd edəcəyəm. İndi isə keçək içliyin hazırlanmasına. Bunun üçün bizə lazımdır 1 stəkan yarım doğranmış qoz biləndirdə mində keçirə bilərsiniz bir stəkan şəkər tozu, 4 yeymə qaşığı ərimiş yağ, bir yumurta ağı, bir paket vanil və 2 yeymə qaşığı un. İçliyinin bütün ərzaqlarını qatıb qarışdırıb kiçik toplar hazırlayırıq. Yoğurduğumuz xəmləri ayrı-ayrılıqda unlayaraq açırıq. Sadə xəmir altdə, kakao'lu xəmir isə üzərinə səririk. Hər iki xəmiri bərabər olması üçün yayırıq. Sonra dördgünçü şəkildə kəsirik. Təxmini hər kvadrat 6 santimetr olmalıdır. Hazırladığımız içliyi kəsdiyimiz kvadratın orta hissəsinə qoyuruq. Kənarlarını da bıçaqla çəkirik. Hər yarpağı sırayla ortaya gətiririk. Yüngülcə basırıq və yarpaq şəklində olması üçün parçasının kənarlarını birləşdiririk. Ortasına isə fındıq qoyub bişirəcəyimiz listəyə yığırıq. Və öncədən isidilmiş 180 dərəcəli sobadə bişiririk. Videoda gördüyünüz kimi digərlərini də eyni qaydada hazırlayırıq. İndi isə keçək şərbətin hazırlanmasına. Şərbət üçün bir qazana 3 stəkan su, 2 stəkan yarım şəkər tozu əlavə edib qazın üzərində bişiririk. Qaynaya düşdükdən sonra içərisinə çox az limonduzu, yoxdursa 2 damcı limon şirəsi əlavə edib 2-3 dəqiqə qaynadıb qazın üzründən kənara çəkirik. Sonra isə soyuyan şərbəti bişmiş yasamən kurabiyələrin üzərinə gəzdirə bilərsiniz və ya kurabiyələri şərbətin içinə də əlavə edə bilərsiniz. Bu günlük də bu qədər əziz dostlar. Sağ olun, salfa qalın.